Salamlayıram hər birinizi, dəyərli Azərbaycan xalqı. Bugünləri mən jurnalistlərin binasındayım Bakı şəhərində. Gördüyünüz kimi bizim şəhidimiz qərargah rəisi Əsəd Həsənovun ünvanları qarşısındayım və gəlmişəm ailəsiyle görüşməyə və şəhidimizin ev muzeyini ziyarət etməyə. Nə qədər sən vardın, başqaydı həyat. Hər şeyin ləzzəti, dadı var idi. Səni düşünürdüm hər an, hər saat. Həsrətin sadəcə adı var idi. Bu ayrılıq hissi məni qorxudur. Könlümün, ruhumun ilki sən idin. Sevgi hər kəs üçün fərqli duyğudur. Mənim üçün ən gözəl sevgi sən idin. O günlər, o aylar dəyər hər şeyə. Təmiz hisslərimlə sevmişdim səni. Ant verə bilmirəm səni heç nəyə, elə bu sevgimə bağışla məni. Gücüm də yox səni gəzməyim üçün. Can dərdi döyünür pərişan ürək. İndi yoxluğuna dözməyim üçün elə sən olasan yanımda gərək. İndi yoxluğuna dözməyim üçün elə sən olasan yanımda gərək. Salamlayıram hər birinizi, dəyərli Azərbaycan xalqı, başda şəhid anaları, ataları, bacı və qardaşları olmaqla hər birinizi salamlayıram. Bu günləri mən Bakı şəhərinin jurnalistlər binasındayım. Gördüyünüz kimi qərargah rəisi, kapitan, şəhidimiz Əsəd Həsənovun ailə üzvləri ilə birlikdəyəm. Əsədimizin anası Mələk ana yanındadır və bacısı Günay xanım yanındadır. Çox sağ olsunlar ki, bugün bizi bura dəvət ediblər. İkisine də təşəkkürümü bildirirəm. Mən istəyərdim ki, bizim Əsədimizlə bağlı anamız öz fikirlərini söyləsin. Necə oldu, yəni müharibəyə qatılmağı və hərbidə çalışdığı illərdən özü yaxşı fikirlərini söyləyərdi. İlk öncə